yeni gönder. Kardeşim helikopter pat pat yat yere dedi amcam. Mekanda kişi başarılı dört kaşı anca rüyanda. Uşaklar bugün kardeşler yıkmışam, ortada kaldı oynuyorum. Fatırgalarımla ortada kaldı oynuyorum. Olsun, topa değen top olur. Topa değen top olur. Salam, ne tersin, hava ne yok, vəziyyət, işler, cüzdər, keyf, əhval, ruhiyyət. Deməli, bugün ne çəkir? Bugün padruqalarımla ortada qaldı oynayacağım. Amma ki, yerdə qarpızlar var, toplar var, o toplara dəyməmək şərtiylə. Məni çək, qardaşım, öpürən kameramanımız da Kamil Əmirov. Təşəkkür edirəm, səni heç yerə qoymayacağım ki, məni keçərsən. Videoya like atıb, kanala abunə olub, zıngrov düyməsini açmağı unutmayın ki, yeni videolardan xəbərdar olasınız. Al yeni gönder, kardeşim evi kopter. O yok. Ha. Kanala abone ol, like. Kanala abone ol, like. Kanala abone ol, like. Ayak yere değdi, uduzuruk ortada kaldı. Yani normal bildiğimiz ortada kaldı ama ayak yere değse vızgıçta da söhbət. Çetsi, işte de. Çetsi öbürsü kameram. Elə belə bir dənə yoxlayaq. Dəydi. Dəymə. Sən haqlısan, gəl bura. Uşaqlıq eləmə, dəydi. Çox pis açdır, bura səni. Bəlkə bunu yığışdıraq. Ucuzdan nə edir? 190 manat verir, amına qoymuş. Davay, biraz ayaqlarına fikir ver, başqa yerə çıxmaz. Qanunsuzluq ola bilər, yəni ona görə baxın ki, videoda deməsinlər ki, Sərxan haqsızlıq edir. Davay, başla. Ivış. Başladı. Ay bula. Sənə çox çətindir. Deyəm bir dəqiqə papam zəhv vurur. Hə bura. Burad nədir ala? Hə papa. Hə padruqalarımdan ki ortada qaldı oynayıram. Gəldim evə. Saat 9-da hə. 9-da evdəyəm. Allah haqqı evdəyəm. Ay bula, konseptə bax. Biz nə varıq? Başla. Olanımız olsun. Yuxarıdan düşsə əlinə paşaydı. Xaldı. Ay! Ay! Bir də buna dəydi bu qız. Elə olmalıdır elə burada əslində. Əslində çox adam olmalıdır. Vurulan qırağa çıxmalıdır. Təhsil yoxdur, təhsil. Bu oyunun başqasıdır. Mən uşaqlığım bu oyunla keçir. Deyən ola, deyən. Oy! Ay bilə! Gəlin çoxalda bunu, ortaya biraz verək. Kim vurdu? Mən kim vurdu? Kim görmələdi beni? Hangi şərəfsizlik? Sözü veririk sahilə. Arkası blokları, Borsa Konde, her yerdə özünü göstərir. Ay bədvan. Etsin azarım, ey. Söhbətə bak. Buran ortaya girmemeli. Oyun sen oynuyorsun. Buran ortaya girmemeli. Bak kim girmemeli? Ne zaman bunu vurup duram ki ortaya girmemeli. Hadi ha. Aynen. Öyle koyup oldu da eğlendirin. Başlayan da diyor. Sen şöyle başlamak olur sana. Saklamak olmur. Öyle başlamak olur kardeşim. Bir daha ben buradan programı ona vereceğim. Çin vereceğim. Buradan buna baksana. Gel ver. Saklaya bilmedim özüm. Kamera hakkında ne düşünürsen? Kamera ne vaxt alsın? Almışım da Burad. Hakkı? Getirdi oğlum Burad. Kraska vurmayıp sana ha? Yok Burad, bir iki tane parlofka işleri var. Ha parlof. Disklerin her hesine teşhine 4000 dolar verdim Burad. Xeyirli olsun Burad, xeyirli olsun. Çok sağ ol kardeşim. Sağ ol, hele yarım çıxdı Burad. Siz de pulları kardeşimiz aradan kazanın. Alfaz.com. Siz de Alfaz'dan oyunlarınızı ödeniş edebilirsiniz. En ucuz şekilde, en ucuz ha. Neyse inşallah Alfaz.com'dan oyunlarınızı ödeniş edebilirsiniz. Özellikle nezarete sattım ki en ucuz bizdedir. Luboy oynadı ödeniş var. Davay. Şimdi kim ortaya giriyor? Ben. Top hani? Orada. Top desen. Davay! Oho! Ay yo yo! Ay böyle! Ağzı çaldı! Ayağına dikkat edin! Arkadaşlar patrikalarını çabayarak cevap getirdim. Bak! Gaga! Topu topa tutun, toptan kaçasın, kaçasın onun yanına. O vatanda buraya kaçasın, bu vatanda oraya aşı. Şöyle nasıl boşa düştü sen? Hemen hemen kasıdır. Gel buna dur. Davay. Körlüğün gör sen de körlüymüş avşaklığı. Davay.
Götüme değdi. Ben yandım. Bırak, ben bu şehrin projesiyim. Ben değil, ben. Oba! Yaşlı teması uca kurtar inşallah. Yaşlı teması çok çatın olduğu için. El salın, el salın. Biraz arkaya gel. Soğuluğa eləmə. Nasıl qalqala? Soğuluğa eləmə oğlum. Bozarmə hə. Belə deyil. Ara şağırsan belə bayağı boş. Yasamal. Yasamal çözünə burad. Yasamal şağırlarına salam olsun. Təsəvvür edən qoysam bu boyda hər şey toğa çıxır. Yox, yox, istəmə. Yox, yox, qalqalar ver. Başla, başla. Allah, deyil. Sən qalqalar ver. Qalqalar ver. Azaz dedim. Bakıyorsun öleğine marur. Dayım da bırak dayım. Benden. Biraz varyant. Ne çalırsan bırak. Bütün kızlar toplandık sala salı git. Toplandı. Vurmadı. Neysen bırak. Davay davay. Güzel yapmadın. Çok yakın sen, çok. Para canım çok. Yakış yakış. Oy Allah, sen hoyasın hoyasın sen. İnşallah video konseptin bir dənə yiyəsinə icazə verin ortada dursun da xahiş edirəm. Əl çalın mənə, əl çalın, dəstək olun, dəstək olun. Təşəkkür edirəm, təşəkkür edirəm. Bura, çaşdırma yoxdur da. Yaxşı. Əl, nə adamın olmuş. Yavaşa tükürə əzir, başqa yerə qatır. Sən taktika atıbsən, sən çoxdanın. Oy bula, bu ne zıkk çarş. Sen topu ver al. Bildirim ki ötene be kazı da. Böyle sürüştürdün mü de. Topu ver al. Şu an kanala, kanala abone olun, videolar katın. Davay. Bir. İki. Hadi kaşıl yok. Hadi en denize gel. Alo. Bəli bəli, Alfa Asko müştəri xidmətidir, buyurun. Bəli bəli, en ucuz oyunlar ödəniş buradadır. Müştəridir, burad, müştəridir, bəli. Bəli, buyur, buyur, buyur. Deyin bizə. Neçə ucu lazımdır? Gözünü göndəririk. Bir dənə düyməyə bas. Ay, yığır, yığır. Düyməyə bas. Yığır axı. Bəli, qardaş. Ucu işlənib. Çox sağ olun, çox sağ olun. Bu necə sürətdir, çox sağ olun, qardaş. Çox sağ olun. Bu necə sürətdir. Oy, boja mor. Əslində o. Sən Alfazıma da, sən reklamıma da, sənə də, oyunuma da, dəyişimə də. Gəl, gəl, sonlandıraq videonu, öldüm əcək. Azərbaycanda belə youtuberim var. Azərbaycanda belə konsept yoxdur, ümumiyyətə, ortada qaldım. Al, bir də öz cinsəri. Əl çalın, əl çalın. Təbrişlər, təbrişlər, bəli, bəli. Çox möhtəşəm bir video ilə qarşınızdaydı. Padurqalarımla ortada qaldı, oynadım. Siz də kanala abunə olub, video like atıb, zınqrov düyməsini açmağı unutmayın ki, belə videoların davamı gəlsin. Əgər bu video bəyənilsə, bu videoya 2000 like gəlsə, bunun ikincisini çəkirik. 2000 nədir, 5000? Parkurlu ortada qaldı. 5000. 5000. 5000 like gəlsə, bunun ikincisini çəkirik. Kubiklər düzəcəyə bir, kubiklərin altına qəsmini açacaq. Sor. Və sənə? Özümə. Tamam. Konsept burad. 200 manat lazımdır kubik. Çıxdı, çıxdı. Videonun sonuna gəldik, videomuz bu qədər idi. Atın toxla... Top. Atın toplarınızı, millət. Kanala abunə ol. Sən partlatdın. De sənə. Sənə. Kanala abunə ol. Kanala abunə ol. Kanala abunə ol.